Bakının Sabunçu rayonunda döyülmə hadisəsi baş verib. Kişi qaynanası tərəfindən döyülərək xəstəxanalıq olub. Hadisə Bakıxanov qəsəbəsi Rüstəmov küçəsində qeydə alınıb. 55 yaşlı Zülfü Vüqaroğlu Əliyev qaynanası ilə mübahisə zamanı küt alətlə döyülüb. O xəsarət alaraq xəstəxanaya yerləşdirilib. İlkin müayinə zamanı Zülfü Əliyevin qarnından küt travma və qabırğasından sınıq xəsarətləri aldığı müəyyən edilib. Hadisənin nə üstündə baş verdiyi hələ ki məlum deyil. Faktla bağlı araşdırma aparılır.